Salam, regiona baxışın növbəti sayı Zərdab şəhərində. Zərdab rayonu miladın 650-ci illərində yaranıb. 6 yanvar 1965-ci ildən Zərdab müstəqil rayon statusu ilə bərpa edilmişdir. Rayonda bir şəhər, bir qəsəbə və 40 kənd olmaqla 42 yaşayış məntəqəsi var. Zərdab şəhərində 2014-2015-ci illərdə xeyli iş görülmüş. Tikinti, quruculuq, abadlıq işləri daha da genişləndirilmiş, rayonun sosial həyatının bütün sahələrində əhalini narahat edən problemlərin həlli istiqamətində ciddi irəliləyişlərə nail olunmuşdur. Rayonda icra hakimiyyəti, Daxili İşlər Nazirliyi binası, Milli Təhlükəsizlik Nazirliyi binası fəaliyyət göstərir. Zərdab rayon icra hakimiyyəti başçısı aparatının memarlıq və tikinti şöbəsinin müdiri Sahid Əhmədov. Son illər Respublikamızın bütün bölgələrində olduğu kimi, Zərdab rayonunda da tikinti, quruculuq və abadlıq işləri geniş vüsət almışdır. Cənab Prezidentimizin diqqət və qayğısı nəticəsində sosial, ictimai və digər obyektlərin tikintisi sürətlə davam etdirilir. Rayonumuzda bu sahədə tikinti işləri geniş vüsət almışdır. Memarlıq cəhətdən zəngin olan Heydər Əliyev Mərkəzinin inzibati binası, Zərdab rayon polis şöbəsinin, Milli Təhlükəsizlik Nazirliyinin Zərdab rayon şöbəsinin, Vergilər Nazirliyinin vergi ödəyicilərinə xidmət mərkəzinin inzibati binaları tikilib istifadəyə verilmişdir. Hal-hazırda rayonumuzda Kənd Təsərrüfatı Nazirliyinin inzibati binası, Zərdab şəhərinin Azərbaycan küçəsində 50 yerli körpələr evi uşaq bağçasının tikintisi davam etdirilir. Cari ilinin sonuna kimi hər iki obyektdə tikinti işləri başa çatdırılacaqdır. 2015-ci ildə investisiya proqramı çərçivəsində Zərdab rayonunun Gəlmə kəndində 60 yerli körpələr evi uşaq bağçasının tikintisi və bir saylı orta məktəbində əsaslı tikinti işləri nəzərdə tutulmuşdur. Hal-hazırda Gəlmə kəndində 60 yerli körpələr evi uşaq bağçasının tikintisinin layihələndirilməsi başa çatmaq üzrədir. Yaxın vaxtlarda tikinti işlərinə başlanılacaqdır. Həmçinin rayonda Heydər Əliyev mərkəzi yerləşir ki, burada Heydər Əliyevin həyat fəaliyyətini əks etdirən stendlər yer alıb. Nailə Əliyeva. Zərdab rayonunda Ulu Öndərə ümumxalq sevgisinin, məhəbbətinin rəmzi olan Heydər Əliyev mərkəzi zərdablıların Ulu Öndərə olan dərin sevgisinin, məhəbbətinin rəmzidir. Mərkəzimiz fəaliyyət göstərdiyi gündən bu günə qədər qarşısına Ulu Öndərin həyat və fəaliyyətini böyüməkdə olan gənc nəslə çatdırmaq missiyasını qoymuşdu. Mərkəzimizdə çox dəyərli kitabxanamız var. Kitabxanamızda Ulu Öndərin həyat və fəaliyyətini bütünlükdə əks etdirən kitablar, materiallar əks olunmuşdu. Kitabxanamızın bir də önəmli cəhəti ondan ibarətdir ki, burada qoyulan kompüterlər vasitəsilə gənc nəsil Ulu Öndərin həyat və fəaliyyətini tam hər tərəfli öyrənə bilir. Mərkəzimizin maraqlı otaqları, güşələri çoxdur. Ona görə də hər gələn izləyici buradan mütləq nəsə öyrənir. Zərdab rayonunda Dövlət Sosial Müdafiə binası əhalinin istifadəsinə verilib. Çəkilişdə göstərdiyi dəstəyə görə Zərdab rayon icra başçısı Cənab Lütfəli Babayeva öz minnətdarlığımızı bildiririk. Sevinç Qəhrəman qızı, Zaur Abdullayev, Mübariz Nuroğlu, Zərdab. Zərdab şəhərindən bu qədər. Əgər regiona baxışın növbəti sayının harada olacağını bilmək istəyirsinizsə, bizi izləməyə davam edin.